Növbədən kənar prezident seçkilərlə əlaqədar penitensiyar xidmətdə seminar müşavirə keçirilib. Bu, Mərkəz Yeşil Komissiyasının Ədliyyə Nazirliyi ilə birgə layihəsi çərçivəsində reallaşıb. Ədliyyə Nazirliyinin müavini, penitensiyar xidmətin rəisi Mir Saleh Seyidov Azərbaycanın seçki qanunvericiliyinin vətəndaşlarımızın konstitusion hüquqlarının azad şəkildə reallaşdırılmasına tam təminat verdiyini vurğulayıb. Xidmətə tabe olan qurumlarda səsvermənin yüksək səviyyədə təşkili üçün atılan addımlardan da danışılıb. Qeyd edilib ki, digər seçki məntəqələrində olduğu kimi cəza çəkmə müəssisələrində də lazımi şərait yaradılıb. Çıxışlarda cəza çəkmə müəssisələrində və istintaq təchizxanalarında olan seçicilərin qanunvericiliklə müəyyənləşdirilən hüquqlarından bəhs edilib.